Uzun illər qalmaqalları və küsülükləri ilə media gündəmini məşğul edən rəqqaslar Fatimə Fətəliyeva və Oksana Rəsulova tədbirlərin birində qarşılaşıb. Onların səmimi görüntüləri Axşamazın obyektivinə tuş gəlib. Ayaqüstü söhbət edən X düşmənlər bir-birini ana və qaynana olmaq münasibəti ilə təbrik ediblər. Çoxdandır barışan sənətçilər ilk dəfədir ki, qucaqlaşarkən görüntüləniblər. Kadrlarda diqqət çəkən digər şəxs isə Oksana Rəsulovanı süni mayalanma ilə ana olduğuna görə tənqid edən və onunla küsülü olan İlqar Mikayloğludur. Aparıcı arxada dayananlardan xəbərsiz çay sifariş edərkən obyektdən yayınmayıb.